31-i Dünya Müslümanları Qurban Bayramını qeyd edir. Hazırda Bakı sakinleri paytaxtın bir çox ərazilərində yerləşən meyvə-tərəvəz bazarlarına üst tutub. Bəs bazarlarda vəziyyət necədir? Əvvəlki illərlə müqayisədə alıcılıq qabiliyyətində meyvə-tərəvəzlərin qiymətində fərq varmı? Alıcılıq qabiliyyəti belə baxanda dəyişir. Məsələn, həmişə tutaq ki, gündə nə qədər məsələn al satırıq, bu ilin belə baxanda az satırıq. Dəyişir. Valla mal da bahadır. Bir yerdə iki malların qiymətində biraz bahalıq var da, məsələn, mal bahadır. Məsələn, keçən il 600 idi. Keçən il məsələn satırdı 1 manata 1.50-yə, 80 qəpiyə. Məsələn, bu il 600 bahadır. Bu il şəftəli bahadır. Yer rayonları keçən il aprel aylarında dolu düşüb. Hava ilə əlaqədar olur. Məsələn, mal qiymətində zəifdir. Məsələn, keçən şəftəlini satırdı biz. Elə bil ki, 1 manat, 1.50, 80 qəpiyə, 2 manat. Həm baha şəftəli 2 manat. Onda bu il şəftəli bahadır. Yerində bahadır, yerində az. Məsələn, keçən cavalı, adı cavalı qurusun, biz keçən onu satırıq 2 manata, onda 650 qəpiyə edildi, biz satırıq 3 manata. Satıcılar deyir ki, digər günlərə nisbətən bugün bazarda canlanma var. Səbəb isə insanların bayram təlaşıdır. Bugün nəsə mal azdır. Deyəsən, vaxadnoy kimi rayona gedə bilmirlər, Tak yaxşıdır, həm işi bu bazara gəlirəm. Şəhər bazar biraz bahalıdır, ancaq bu həmişə bura gəlirəm. Burada danışmaq da olar, seçmək də olar. Çox yaxşı, mənə çox xoşum gəlir. Nə istəyirsən burada alarsan? Banka, kırışka, istiot. Daha nə lazımdır? Daha önce bir yerə, o 100 dənə yeri gedmirsən. Burada nə olsa olsun. Mən çox xoşum gəlir. Neçə ildir mən bura gəlirəm. Qada deyiblər ki, o burada bağlayacaqlar, ürəyim getdi. Burada bir bayrama nə alırlar? Meyvə alırlar, pomidor alırlar, xiyar alırlar, ucuz. Ucuz deyə, yalan desəyim, Allah göydə var. Ucuzdur. Baha olsa deyərdim, bahadır, mən açıq deyirəm. Ucuzdur. Yenə deyirəm, babatdır. Kimin pulu azdır. Bu da buraya mənim pulum çox belə yoxdur. Bağlayıram, onu eləyirəm, səhvəlirəm. Valla bazar bəzi günlərə baxanda, bu gün biraz elə bir şey. Bazarda bir babaca canlanma var. Məsələn, Qurban bayramına gəlir. İndi inşallah. İndi həm bayram bu bizim əziz bayramımızdır. Elə bil ki, mənə elə gəlir ki, zamanda yenə alıcılıq qabiliyyəti olar. Məsələn, bayramı yenə alış-veriş edir. Türkan Bəşir, Amerikanın səsi üçün.